İnsan ya Allahın ona bəxş etdiyi intellektdən istifadə etməyi bacaracaq, ya da texnologiyaların quluna çevriləcək. Bu barədə Milli Məclisin İqtisadi Siyasət Komitəsinin sədri Tahir Mirkişli sosial mediada süni intellektlə bağlı maraqlı iddia ilə çıxış edib. Millət vəkili yazıb ki, gələn həftədən etibarən insanlığı böyük, inqilab xarakterli dəyişikliklər gözləyir. Hazır ki, süni intellektdən 500 dəfə güclü olan GPT-4 gələn həftə istifadəyə veriləcək. O, 100 trilyon maşın öyrənmə parametrlərinə malikdir. Videolar, şəkillər, səslər, rəqəmlər və s. daxil olmaqla bir çox məlumat növünü emal edə biləcək. Gələn həftədən etibarən, məsələn, siz film ssenarisi yazmaq üçün, aktyorlar yaratmaq üçün, film istehsal edə və real həyat aktyorlarını işə götürmədən filmi ictimaiyyətə təqdim edə biləcəksiniz. Siz tam illüstrasiyalı 200 səhifəli kitabı bir gündə sıfırdan sona qədər yaza biləcəksiniz. Gələn həftə dünya dəyişəcək. İnsan ya Allahın ona bəxş etdiyi intellektdən istifadə etməyi bacaracaq, ya da texnologiyaların quluna çevriləcək, deyə deputat vurğulayıb.